Asan mobil tətbiq ilə daha asan növbə əldə et. Asan xidmət mobil tətbiqini Android və iOS əməliyyat sistemlərindən yükləmək mümkündür. Əgər siz mobil tətbiqin istifadəçisi deyilsinizsə, ilkin olaraq ana səhifədə qeydiyyat bölməsinə daxil olun. Qeydiyyat şərtləri ilə tanış olun və qəbul edin. Daha sonra şəxsiyyət vəsiqəsinin seriya nömrəsini, PIN kodunu və mobil nömrəni daxil edin. Daxil etdiyiniz mobil nömrəyə gələn SMS kodu növbəti xanaya əlavə edin. Növbəti mərhələdə istifadəçi şifrənizi və yenidən təkrarını qeyd edin. Bununla mobil tətbiqdə siz qeydiyyatdan keçmiş olursunuz. Asan xidmət mobil tətbiqinə istifadəçi kimi daxil olmaq istəyirsinizsə, şəxsiyyət vəsiqənizin PIN kodunu və qeydiyyat zamanı daxil etdiyiniz şifrənizi əlavə edin. Bu zaman sizə həyata keçirilən xidmətlərin siyahısı təqdim olunacaq. Növbə əldə etmək istədiyiniz müvafiq xidməti seçdikdən sonra zəruri sənədlərin siyahısı, dövlət rüsumunun məbləği və s. məlumatlar ilə tanış ola bilərsiniz. Ardınca növbə götür bölməsinə daxil olun və xidmətin tipini seçin. Müvafiq seçimdən sonra aidiyyatı xidmətin həyata keçirildiyi mərkəzlərin siyahısı təqdim olunur. Həmçinin burada mərkəzlərin qarşısında xidmət üzrə növbə sayı əks olunur. Siz burada təqdim olunan xəritə funksional bölməsi vasitəsilə olduğunuz yerdən seçilmiş mərkəzə gedilən yolu əldə edə bilərsiniz. Mərkəzi seçdikdən sonra sizə növbə götürdüyünüz xidmətin adı, mərkəzin yerləşmə xəritəsi, xidmətin tipi, növbə götürülən şəxsin adı, soyadı, növbənin götürülmə tarixi, növbənin statusu, növbənin bitmə vaxtı əks olunur. Xidmət mərkəzində olduğunuz zaman aktiv et düyməsindən istifadə edərək biletinizi xidmət almağa hazır vəziyyətə gətirirsiniz. Daha sonra nömrəsi göstərilən operator vasitəsilə xidmətə çağırış əks olunacaq. Xidmətin həyata keçirilməsi başa çatdıqdan sonra siz 5 ulduz vasitəsilə qiymətləndirməni həyata keçirə, şikayət və təkliflərinizi qeyd edə bilərsiniz. Asan xidmət mobil tətbiqində vətəndaşlar üçün onlayn müraciət və 108 çağrı mərkəzi ilə əlaqə imkanları da təmin edilib. Asan mobil tətbiq ilə vaxtınıza qənaət edin.